Qızıldan qiymətli sözlər danışıram, and olsun Allaha. Özüm bir şey deyiləm. Bu sözlər doğrudan da xəzinədir. Bunu insan başa düşsə həyatda problemi qalmaz. Buna əmin ol. Dəyərli, çünki mənim sözüm deyil. Mən sözümü qatsam xarab eləyərəm. Bu sözlər çox qiymətlidir, çox. And olsun Allaha, milyonlar verəsən bu sözləri öyrənmək üçün itirməmsən. Deyir ki, bir nəfər xəzinə axtarır. Yuxuda buna deyirlər, bu təmsildə olmayan bir şeydir, məcazdır. Yuxuda ona deyirlər ki, oxu qoy kamana burax, xəzinə oradadır. Bu durur, deyir, nə yaxşı xəzinənin yerini bildim. Oxu qoyur kamana, çəkir, atır, ox düşür bir yerə, gedir, görür orada xəzinə yoxdur. Deyir, ay Allah, bu nə işdir, mən düşdüm. Sən mənə dedin, yuxuda işarə verdin, getdim xəzinəni tapmadım. Təzdən yatır, təzdən yuxusuna gəlir, deyirlər ki, sənə kim dedi ki, çək? Dedilər ki, oxu qoy, burax, xəzinə oradadır. Buraxanda düşür yerə. Yəni, xəzinə dayandığın yerdədir, səndədir. Kənarda xəzinə axtarma, xəzinə özündədir. Özün durduğun yerdədir. Sənin dayandığın yer xəzinədir. Oxu çək demədilər. Dedilər, qoy, burax. Yəni, görün, bu dastanda böyük şeyləri çatdırır. Xəzinə özündədir, ilahi mərifət səndədir. Kənarda nə axtarsın? Allah harda axtarsın? Göylərə baxsın, hardadır? İçivə bax. Quran deyir və fi ənfusikum. Ayənin əzəmətinə bax. Allahdan danışır, deyir və fi ənfusikum. O sizin özünüzdədir, içinizdədir.